Amma mən buna baxmayaraq əmək fəaliyyətimi davam elətdirmişəm. 75 yaşına qədər mən bu sahədə işləmişəm. Amma deyim sizə ki, rüyalarımda da məktəb görürəm. Bir də ayrıram, səhər axbunlar yoxdur. Aylar keçirlər, keçir axın olur. Yanlar gəlir, doğma olur, yaxın olur. Bu günəş təbəssümlü, bu fidan balalara ana vətən sözlərini yazmağı, oxumağı öyrətmişəm. Bu mənim üçün böyük, həm böyük mükafatdır. Altı ildən sonra dərs edəyim şagirdlərlə görüşmüşəm. Hələ bir dünyanı mənə bəxş elədilər. Uçaqlar nə qədə mənə haydılar, könlümə gözümə şəfəq yaydılar, keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdim. 2009-cu ildə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevimin sərəncamı ilə tərəqqi medalına layiq görmüşəm. Bundan da böyük mükafat olarmı? Bu məni daha da həvəsləndirdi. Daha da tədrisə münasibətimi dəyişdi. Hər pensiyona alanda sevinirəm. Əməyimə verilən qiymətdir. Pensiya çıxandan sonra mütaliələ məşğul oluram. Səhər gəzintisinə çıxıram. Uşaqlarla görüşürəm. Milyon milyon yollara, tanelərə.